Salam, dəyərli SNTV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqer Orxan Ağayevəm. Videoya başlamazdan əvvəl istəyirəm ki, bu videonu bəyənəsiniz və paylaşasınız. Çünki burada Bügünlər İlham Əliyevin böyük qızı Leyla Əliyeva haqqında danışacağıq. Leyla Əliyeva bilirsiniz ki, Heydər Əliyev fondunun vitsa prezidentidir. Eləcə də o rəssamdır, o dizaynerdir. İstəyirəm bizə gələn məlumatı siz izləyicilərimizə də çatdıram. Buyurun, dinləyək. Dizayner rəssam Leyla Əliyeva Afrikanın gözəlliklərini və prosesləri dünyaya göstərmək üçün bir həftəlik Afrikaya səfər edir. Bu bir həftəlik səfər 3 həftəyə qədər uzanılır. Mehriban Əliyevanın yaxın çevrəsi Afrikaya gedir və onu 3 həftədən sonra Azərbaycana qaytarılır. Məlum olur ki, Leyla Əliyeva Afrikada ekskursiya etməsinə kömək edən iki Afrika vətəndaşı ilə bir otaqda qalıblar. Leyla Əliyeva Azərbaycanə qaytarıldıqdan sonra Moskvaya, oradan isə İsrailə müalicəyə göndərildi. Leyla Əliyeva aldığı müalicənin bu günə dəy xeyri yoxdur. Leyla Əliyeva hansı xəstəliklərdən əziyyət çəkir Hələ də heç kim bilmir. Amma bu xəstəlik həqiqətən də sağalmaz bir xəstəlikdir. Bilirsiniz ki, Afrikada mövcud olan xəstəliklər bunlardır. E, siflis, spid və s. və illə xır. Biz də hansı xəstəlikdən əziyyət çəkdik barədə məlumat yoxdur. Baxın, ölkə bacısının qızı hələ də bilmir ki, hansı xəstəlikdən əziyyət çəkir.